Yani duaların özünde de biz okuyoruz. Dualarda kayıt olunur ki ilahi, ey Allah'ım, halaç eden, mahveden günahlardan bizleri çekindir. Gör Allah ne kadar mehribandır ki ölen zaman can verende Allah bütün beşer hamısı insan Allah hemen hasteden can verenden o yatağda olandan kaçar. Allah buyurar ki ve nahnu akrabu ileyhi minkum, ben size çok yakınım. Oğuldan da yakınam, atadan da yakınam, anadan da, bütün varlık alemi yığışa senin etrafına kömək eləyə bilməyəcək. Necə ki zaten eləyə bilmədi. Həkim sənə kömək eləyə bilməz. Loqman özü üçün öləndə hiç dərman tapa bilmədi. Halbuki onun bunun dərdlərinə dərman edən Loqman özün artıq dərmansız gördü. Çünki Allah Quranda buyurub ki, fərqi yoxdur kim olursa ol. Hətta peyğəmbər də mənim qonağım olacaq, o da öləcək. Allah bizə şah damardan yaxındır və bizə çox yaxındır. İnsanlardan da yaxındır. Velakin la tubsirun. Hamısı gedəcək, o qalacaq. Lakin siz onu görmürsüz. İnsan Allahın bütün möcüzələrini, nişanələrini görməlidir və dərk etməlidir. Ona görə insan dua eləyəndə xeyirli dua etsin. Dua edəndə o dua onun özünə və gələcək nəslinə təsir eləsin. Çünki duaların qəbul olunmasında insanın nəfəsi, duası, sözü, yeməyi, danışığı, pak sözlər, bunlar da çox önəmli məsələlərdən və əhəmiyyətli fikirlərdən biridir.